Salam dəyərli izləyicilərimiz, hər vaxtınız xeyir. Bu gün sizə 5 otaqlı bir mənzil çəki təqdim edirəm. Çəkişə başladıq dəhlizdən. Bax, bura bizim evimizin giriş qapısı. Giriş qapıdan girəndə sağda bax, belə bir şkaf yığılıb. Leningrad layihəli 5 mərtəbəli binanın 4-cü mərtəbəsində skvaznoy mənzildir. Yəni binanın hər iki tərəfinə baxışı var. Mənzilimiz kombi sistemində qızdırılır. Birinci otağı göstərdim sizə, yataq otağını. Bax, burada da ki ikinci otaqdır. Bax, belə bir ikinci otaq. Yerləşmə yeri Xırdalan şəhərin tam mərkəzində, düz Heydər Əliyev parkının yanında. 2 və 9 nömrəli məktəblərdir. 1 nömrəli orta məktəb, Megastar marketdir. Yəni bir sözlə tam mərkəzdədir. Bax, bu da ki dördüncü otağımız. Keçin indi beşinci otağa baxaq. Evimizin bax burada beşinci otaqdır. Burada da eyvanla otağın arası açılıb, qatılıb bir-birinə. Hamamla ayaq yolsuna baxaq. Evimizin ayaq yolsu. Bu da ki hamamıdır. Evimiz kupçalı, evi ipoteka şərti ilə götürmüyorlar. 90% əşyalar qalmaq şərti ilə. Bax, bu da ki, bax, belə bir gözəl mətbəx. Burada da mətbəxlə eyvanın arası açılıb, qatılıb bir-birinə. Sənəd kupçadır, kupça əldə. Qiymət də ki 160 min manat. Kim alsa Allah xeyir versin.